Dostlar, xatırladım ki, təxminən bir ay öncə bir video çəkmişdim. Həmin videoda Blüpün ağzı açıq idi və hansı bir il idi ki, Blüpün ağzı açıq idi. Videodan sonra burada polisə də yaxınlaşıb məlumat vermişdim ki, burada ağzı açıq Blüp var. Və artıq gəlirəm ki, Blüpün ağzını bağlayıblar. Bundan demək olar ki, ictimai nəzarətin effektini bilmək olar. Hər kəs bu kimi mövzulara həssas yanaşsa, sosial problemin həllini qismən də olsa tapmış olar. Sağ olun, təşəkkürlər.